Salam, sizden Ağabeyim oldu. Yine de tıxacılıyam. Şehre gidirəm, tıxacdır. Həmşeki kimi yenə də tıxacdır. Siz de yəqin tıxacda olursunuz və bezirsiniz tıxacdan. Hirslənirsiniz, agresiv sürməyə başlayırsınız. Gəlin sizə bir yönəltmə verim, məsləhət verim, tıxacda hirslənməyəsiniz. Tıxaclara bir balaca fəlsəfi münasibət bəsləmək lazımdır. Siz bu şəhərdə anadan olmuşsunuz, bu şəhərdə dostlar tapmışsınız, bu şəhərdə həyat yoldaşınızı tapmışsınız, uşaqlarınız olub, iş tapmışsınız bu şəhərdə. Yəni, hər tərəfdə bu şəhər sizə hər şeyi verib. İndi bu şəhərin bir göz mıncığı olmalıdır, yoxsa yox. Bunun göz mıncığı tıxaclardır. Ona görə bəyənsə də, bəyənməsə də tıxaclara öyrəşməliyik, öyrəşməliyik. Yəni, təmkinli olun. Kimin xoşuna gəlmirsə, mən qarşığı çıxıb kəndə də gedə bilər, rayona da gedə bilər. Əgər biz bu şəhərin yaxşı cəhətlərini qəbul edirsə, onun tıxaclarını da təmkinlə qəbul etməliyik. Bax, belə münasibət bəsləsəz tıxaclara və evdən mənzil başına çatmaq üçün, vaxtında çıxsaz evdən, düzgün hesablasaz, siz tıxaclarda qətiyyən əsəbləşməzsiniz. Mənim məsləhətim sizə budur.